İsmayıllıda qəbirstanlıqdan oğurluğa cəhd olunub. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə, hadisə dekabrın 23-də İsmayıllı şəhəri ərazisində yerləşən qəbirstanlıqda qeydə alınıb. Məzarların ətrafına çəkilmiş 16 ədəd dəmir barmaqlığı Hyundai markalı avtomobili ilə oğurlamağa cəhd göstərən şəxs İsmayıllı rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun şəhər sakini əvvəllər məhkum olunmuş Elzamin Ziliyev olması müəyyən olunub. Faktla bağlı araşdırma aparılır. Bugün Bakı-Quba yolunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə magistralın 72-ci kilometrində qeydə alınıb. Quba rayon sakin 1955-ci il təvəllüdlü Şakir Qafarovun idarə etdiyi Ford markalı avtomobil maniyyəyə çırpılıb. Qəza nəticəsində sürücü dünyasını dəyişib. Faktla bağlı araşdırmalar davam etdirilir.